Salam, diqqət mərkəzinə baxırsınız. Bugün Gürcüstan prezidenti Mikhail Kavelaşvili və Azərbaycan prezidenti İlham Əliyev arasında görüş baş tutdu. Danışıqlarda Azərbaycan və Gürcüstan arasındakı münasibətlər və onların inkişaf etdirilməsi məsələsi müzakirə edildi. Gürcüstan Azərbaycan üçün çox vacib olan ölkədir. Gürcüstan bizim dünyaya açılan əsas pəncərəmizdir. Bizi dünyaya bağlayan neft və qaz kəmərlərimiz, dəmir yollarımız bu ölkənin ərazisindən keçir. Gürcüstanın təhlükəsizliyi və sabitliyi Azərbaycanın dövlət maraqları baxımından çox mühümdür və eyni ilə Azərbaycan Gürcüstan üçün çox mühüm ölkədir. Tbilisi də bizim bu ölkəyə kapital qoyuşlarımızın həcmini, Azərbaycanın Gürcüstana dəstəyini gözəl bilirlər. Eduard Şevarnadzenin dövründən başlayaraq Gürcüstanın bütün hakimiyyətlərinin Azərbaycanla yaxşı münasibətləri olub. Rusiya-Gürcüstan müharibəsi zamanı Azərbaycanın qonşusuna etdiyi yardımı onlar gözəl və yaxşı xatırlayırlar. Hazırda Gürcüstana Avropa tərəfindən göstərilən təpkiyə də Azərbaycanın necə cavab verdiyini İrakli Kobaxidze kabineti heç vaxt unutmayacaq. Yəni Azərbaycan və Gürcüstan Cənubi Qafqazın siyasi sisteminin sütun dövlətləridir. Təsadüfi deyil ki, həm Gürcüstanın baş naziri, həm də prezidenti seçildikdən sonra ilk rəsmi səfərlərini Azərbaycana ediblər. Bugün Azərbaycan və Gürcüstan münasibətlərindən, mümkün risklərdən və onlardan sığortalanma imkanlarından və yollarından danışacağıq. Bu mövzunun müzakirəsi üçün studiyamıza dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Millət vəkili Vüqar İskəndərov, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin üzvü Millət vəkili Gülşən Paşayeva, siyasi şərhçi Çingiz Məmmədov və siyasi tədqiqatçı Əhməd Əlili. Axşamınız xeyir, hörmətli qonaqlar, studiyamıza xoş gəlmişsiniz. Vüqar müəllim, sizdən başlamaq istərdim. Əvvəlcə istərdim ki, biz Azərbaycan və Gürcüstan münasibətlərin tarixinə çox kiçik bir ekskurs edək. Çünki iki dövlət arasında münasibətlərin təməl daşı əslində onların əlaqələrinin tarixindən irəli gəlir. Azərbaycan və Gürcüstan müstəqillik əldə etdikdən sonra əməkdaşlıqları necə inkişaf edib? İki ölkə 92-ci ildə bir-birini diplomatik tanıyıblar və qısa vaxt ərzində tarixi köklərə söykənərək münasibətlər sərgiləyiblər. Təəssüf olsun ki, ortada bir vakuum yarandı. Bu Zəlq Qamsaxurdiyanın vaxtında bunu ayıra bilərik 91-93-cü illər arasında ultra gürcü millətçiliyi, digər xalqlara baxışlarda neqativ tərəflər və s. yanaşmalar. Sonra artıq 93-cü ildə Ulu Öndər Heydər Əliyevin və Gürcüstanda Şevarnadzenin hakimiyyətə gəlməsi o qeyd etdiyimiz məsələlərin üstündən bir xətt çəkdi. Yeni bir səhifə açıldı. Azərbaycan və Gürcüstan arasındakı münasibətlər zirvəyə daşımağa başladı. Artıq 95-ci ildə Azərbaycanda Gürcüstan səfirliyi, ondan bir il sonra 96-cı ildə isə Azərbaycan Tbilisidə öz səfirliyi açdı. Artıq iki ölkənin həm Batum, həm Gəncədə konsulluqları mövcuddur və ümumiyyətlə həm siyasi, həm iqtisadi, humanitar, mədəni əlaqələr hər illər keçdikcə yüksək xətlə inkişaf edir. Mən burada biz unutmayaq ki, Gürcüstanda kifayət qədər Azərbaycanda yaşayır 500 mindən yuxarı və onların da mədəni tarixiyyət, həm ümumiyyətlə humanitar hüquqları dövlət tərəfindən diqqətlə qorunur. Yəni, həm də ölkəmiz yaşayan Gürcü vətəndaşlarımız da məktəbləri, dilləri, onların ümumiyyətlə mədəni, humanitar və sair sahələrdə Azərbaycan dövlət tərəfindən çox diqqətlə onların, belə deyim ki, qayğı var, diqqət var və bu iki ölkə arasındakı münasibətlərə özlüyündə çox müsbət təsirini göstərir. Azərbaycan və Gürcüstan Cənubi Qafqazın vaz keçilməz tərəfdaşlarıdır. Strateji əlaqələrimiz yüksək səviyyədədir. Bizim bir-birimizə bağlayan tellər var ki, o tellər bizi hətta Avropa üçün, Avrasiya üçün vaz keçilməz edir. Və düşünürəm ki, bu dəfəki Gürcüstan prezidentinin səfəri də o qarşılıqlı əlaqələrdə və münasibətləri zirvəyə qalxmasına böyük təkan verəcək. Gülşən xanım, Azərbaycan-Gürcüstan münasibətlərindən danışanda daim 3 amil yadıma düşür. Birincisi neft-qaz kəmərləri. Eduard Şevarnadzenin dövründə çəkilməyə başladı Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında. Və ikinci çox incə, çox vacib məqam 2008-ci il Rusiya-Gürcüstan müharibəsi zamanı Azərbaycanın Rusiya ilə olan münasibətlərinə baxmayaraq Gürcüstana verdiyi dəstək. Tbilisidə, yəni həmin dövrdə Mikhail Saakashvili prezidentidir, hazırda Mikhail Saakashvili prezident deyil və tamam başqa yerdədir. Amma Gürcüstan hakimiyyəti
bu cür dəstəyi belə deyək də qiymətləndirə biləcəkmi uzun müddət ərzində? Yəni Azərbaycana etibarlı tərəfdaş kimi görə biləcəkmi? Bəli, bu çox yaxşı bir məqam idi. Əgər biz ümumiyyətlə tarixə baxırıqsa, doğrudan da Azərbaycan və Gürcüstan arasındakı münasibətlər müəyyən ənənələrə söykənir və bu mənə elə gəlir ənənələr tarix boyu bu iki xalqın bir-birinə daim belə baxsaq daha yaxın münasibətlərini özündə əks etdirir. Özündə elə bir ki, bu münasibətlərin biz hansısa misallarını görə bilərik. Və siz dediyiniz həmin o 5 günlük müharibə dövründə yadınızdadırsa, məhz deməli Cənubi Osetiya ilə bağlı o proseslər baş verəndə Gürcüstanda Azərbaycan o dövrdə doğrudan da Gürcüstana çox yaxından kömək elədi. Burada əlbəttə bir tərəfdən əgər biz baxırıqsa o proseslərə, siyasi baxımdan o qədər də asan bir iş deyildi ki, tam mənada Azərbaycan bir özü də kiçik belə baxanda dövlət olaraq Cənubi Qafqaz, əgər biz əhali, ərazi və s. baxımdan baxırıqsa, düzdür, bizim bölgənin ən böyüyüdür belə baxsaq ərazi və əhali baxımından və başqa parametrlərlə. Ancaq ümumiyyətlə Cənubi Qafqaz bir bölgə olaraq belə götürsək, əlbəttə Rusiya kimi bir dövlətə çox belə kiçik bir ərazi kimi görünə bilər, bütün bölgə özü. Və ona görə də o dövrdə əlbəttə o qarşı durma dövründə məhz Azərbaycanın bir mənalı şəkildə Gürcüstanı dəstəkləməsi və o dövrdə bizim məhz bu ərazi bütövlüyünü Gürcüstanın tam mənada və onun suverenliyini aydın şəkildə bizim qeyd etməyimiz, bəyan etməyimiz onu göstərdi ki, biz o prosesdə Gürcüstanın yanındayıq. Biz siyasi baxımdan onlara o dəstəyi veririk və nə qədər çətin olmasına baxmayaraq biz bu addımı ata bilirik. Yəni, mənə elə gəlir ki, bu çox vacib idi məncə o dövrdə məhz Gürcüstanın iqtidarı üçün də ki. Çünki o dövrdə hər bir dövlətin başçısı məncə bu cür addımları atmağı bəlkə də hələ çox fikirləşərdi. Etmək lazımdır ya yox. Çünki birinci növbədə öz maraqlarını da düşünə bilərdi. Ancaq Azərbaycan iqtidarı o dövrdə mənə elə gəlir ki, cənab prezident başa düşürdü ki, bu doğrudan da uzun müddətli bir siyasətin bir gözəl bir, necə deyim, misalıdır ki, Cənubi Qafqazda biz 3 dövlət olaraq özümüzün bir tariximiz var. Biz vaxtilə 18-ci illərdə də öz müstəqilliyimizi bəyan etmişdik və o dövrdə də qısa bir müddət ərzində hər 3 dövlət müstəqil olmaq istədilər, ancaq imkan vermədilər. Yəni, heç o 2 il də çəkmədi ki, Azərbaycanda biz Azərbaycan Xalq Cümhuriyyətinin, məsələn, əfsuslar olsun ki, süqut etməsi ilə o yekunlaşdı və bugünkü reallıqda biz əgər baxırıqsa 91-ci ildən sonra bərpa edilmiş müstəqillik kontekstində əlbəttə biz başa düşürük ki, bu dövlətləri bir-birindən ayıraraq, təcrid edərək bölgəni tam mənada məhv etmək mümkündür. Ona görə də Azərbaycan və Gürcüstan münasibətləri strateji baxımdan olduqca vacibdir. Strateji baxımdan biz bir-birimizi dəstəkləməsək, çünki onsuz da regionun 3-cü dövləti, əfsuslar olsun ki, hələ Sovet dövründən Azərbaycana qarşı açıq şəkildə müharibə aparırdı və hətta ərazisinin 20%-ni tutmuşdu. Ona görə həmin dövrdə düzdür, Gürcüstan üçün o çox ağırlı bir hadisə baş verdi. Çünki o vaxta qədər Abxaziya və Osetiya ilə bağlı münaqişəli vəziyyət ən azı hardasa var idisə, məhz 2008-ci ildəki 5 günlük müharibədən sonra Gürcüstan öz ərazisinin 20%-ni real olaraq itirdi. Və ona görə də o dövrdə, mənə elə gəlir, Azərbaycanın Gürcüstanı o çətin dövrdə dəstəkləməsi də bir tərəfdən bizim münasibətlərimizin nə dərəcədə vacib olduğunu göstərir. Çingiz bəy, mən Gülşən xanımın bu fikirlərindən irəli gələrək sual vermək istəyirəm. Bir, belə deyək də, jurnalist dairələrdə, ekspert dairələrdə bir məşhur əhvalat var, amma o əhvalatın həqiqətə uyğun olub-olmadığını heç nə təsdiqləmir. Yəni, belə bir fakt rəsmi yoxdur, sadəcə danışırlar. Belə bir söz var ki, hardansa xarici səfərlərdən birində Saakashvili prezident İlham Əliyevin təyyarəsində geri qayıtmalı olur və geri qayıdan zaman xahiş edir ki, Abxaziya və Cənubi Osetiyanın üstündən keçsin təyyarə və deyirlər ki, liderlər arasında belə bir söhbət olur ki, biz nə vaxt öz torpaqlarımızı azad edəcəyik, siz Qarabağı, Gürcülər, bu Cənubi Osetiya və Abxaziyanı Azərbaycanda alındı.
Azərbaycan gözlədi, vaxtı çatdı. Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu bizim ərazi bütövlüyümüzü və suverenliyimizi tam təmin edə bildi. Gürcüstanda təəssüf ki, alınmadı. Və sizə elə gəlmirmi ki, indi əvvəlki illərdən də daha çox Gürcüstan öz siyasi kursunda bir mayak kimi Azərbaycanı götürüb və Azərbaycanın istifadə etdiyi mexanizmlərdən istifadə etməyə çalışır, Azərbaycanın getdiyi məqsədlərə doğru getməyə çalışır. Bir tandem formalaşıb ki, bu tandemdə Qarabağ zəfəri hesabına Azərbaycan bir addım irəlidədir. Murat bəy, siz çox gözəl təsvir elədiniz əslində. Amma yenə deyirəm, bu rəsmi təsdiqlənmiş fakt deyil. İndi təsdiqlənsə də, təsdiqlənməsə də, amma bu barədə söhbətlər gedir və mən ona inanıram ki, bu baş verib. Çünki bunun arxasında bir çox, necə deyim, tendensiyalar durur. Məsələn, mən istəyərdim başlayam Gürcüstanla Azərbaycanın yaxınlığı barədə. Çünki bilirsiniz də, bu Ermənistanın Azərbaycana təcavüzü başlayanda onlar bunu istədilər xristiyan-müsəlman bir qarşıdurması kimi təqdim eləmək. Ona görə bu baxımdan müsəlman Azərbaycanın özə pravoslav, deməli, xristiyan bir Gürcüstanla yaxınlığı çox böyük əhəmiyyət kəsb edirdi və bunun əslində, Murad bəy, çox dərin tarixi kökləri var. Deməli, bizdə Sovet vaxtında belə təqdim olunurdu ki, Gürcüstan güya ki, bu Georgi razılaşmasına əsasən 1783-cü il, Georgiyevski traktat deyirlər, Gürcüstan birləşibdir. Və Sovet vaxtında bu tabu idi. Yəni, Sovet ədəbiyyatında, tədqiqatında, Sovet alimlərində heç vaxtı bu yox idi. Mən İngilis mənbələrində gördüm ki, deməli, Çar Rusiyası Cənubi Qafqaza, Qafqaza ümumiyyətlə gələndə Gürcüstanda və Gürcülər içərisində nə qədər Rusiya tərəfdarı var idisə də bir o qədər də Rusiyaya qarşı deməli müharibə aparan knyazlar olubdu, Gürcü əhalisi olubdu. Çox böyük ədəbiyyat var bu barədə. Bir hissəsi deməli Qacar dövlətin tərəfində, bir hissəsi də Osmanlı Türkiyəsi tərəfində. Yəni bu fakt həmişə danılırdı və bu bizə göstərir ki, o Gürcülərdə o müstəqillik meyli, bunun dərin kökləri var. Mən digər paraleldə gətirmək istəyirəm. Məsələn, biz çox yaxşı bilirik Səttarxan, Bağırxan hərəkatını, Məşrutə inqilabını İranda. Orada deməli, bu Əhməd Kəsrəvinin deməli 3 tomluq Məşrutə inqilabının tarixi kitabında orada o göstərir ki, Səttarxan, Bağırxana ən çox deməli xüsusilə texniki sahədə bomba hazırlayanlar Gürcülər idilər. Yəni, bax, belə dərin faktlar var. Müasir dövrə keçək. Müasir dövrdə Azərbaycan xalqı ilə Gürcü xalqının çox oxşarlıqları var. Fərq burada bir neçə fərq nədən ibarət idi? Biz elə bil ki, məsələ 9 aprel baş verəndə biz gördük ki, bütün dünya Gürcüstanı müdafiə elədi. İnformasiya sayəsində. Qərbdə 20 yanvarda biz nə gördük? Biz 20 yanvarda bizi ittiham elədilər. Dedilər ki, müsəlman ekstremistləridir, terrorçularıdır və s. və s. Biz yəni dərhal başa düşdük ki, bizim deməli nə şimalda dostumuz yoxdur, nə cənubda dostumuz yoxdur, nə də qərbdə də dostumuz yoxdur. Biz yalnız öz gücümüzə arxalanmalıyıq. Gürcüstanda bunun tərəfdarları var idi, ancaq Gürcüstanın bir növ vəziyyəti zəif idi. Burada çox faktorlar var. İqtisadi cəhətdən bizim neftimiz, qazımız, digər təbii resurslarımız var. Gürcüstanda müəyyən mənada o hardasa da qərbə meyillik də var idi. Onlar qərbə çox inanırdılar. Qərbə meyillik və ona görə də Gürcüstanın bax bu qərbə meyilliyi müəyyən 2008-ci il müharibəsinə gətirdi. Bəli, müəyyən müddət bunun əsası var idi. Əsası var idi, ancaq hadisələr yavaş-yavaş Gürcüstan elitasına göstərdi ki, bu heç də belə deyil. Yəni, indiki xüsusilə indiki dünyada bu saat o dünyanın deməli, geosiyasi xəritəsinin formatlaşması gedir və bütün hadisələr göstərir ki, necə deyirlər, hərə özün deməli, öz necə deyirlər, köbəyini kəsməlidir. Ona görə, bax, belə vəziyyətdə Gürcüstan yaxşı anlayır ki, onun bütün o xarici deməli, qüvvələrin səylərinə baxmayaraq, axı onlar nə istəyirdilər? Onlar Azərbaycanı da zəiflətmək üçün Gürcüstandakı bu son illər baş verən hadisələr, o cümlədən bu inagentlərin inqilabı, oradakı bu hərəkətlər, qanunvericilik və s. bir məqsəd də nədən ibarət idi? Azərbaycanı bu yolla təcrid vəziyyətə salsınlar. Niyə? Çünki onlar başa düşürlər ki, onlar Gürcüstanı idarə etmədən, onlar deməli Cənubi Qafqazda söz sahibi ola bilməzlər. Və burada Azərbaycanın indi bir real çıxışı var. Dünyaya siz də qeyd elədiniz, kollegalar da qeyd elədilər. Deməli, bu deməli keçir Gürcüstandan və bütün kommunikasiyalarımız gedir. İkinci, indi inşallah keçəsi bu Zəngəzurdandır. Avropanın bütün səyləri ona yönəlibdir ki, bu iki nəzarətin ikisi də bunların əlində olsun. Gürcüstanda çox yaxşı oldu ki, Gürcüstan elitası buna imkan vermədi və Gürcüstan öz xəttindən dönmədi və siz də qeyd elədiniz ki, Gürcüstan baş nazirinin və indi prezidentinin ilk səfəri bura eləməsi onu göstərir ki, Gürcüstan elitası
onların milli maraqlarının nədən ibarət olmasını çox yaxşı bilir və çox qısa qeyd. Və Zəngəzur məsələsində də Avropa orada da istəyir ki, nəzarət... Zəngəzur məsələsinə biz hələ qayıdacağıq. Əhməd bəy, sizin fikriniz, bugünkü müasir Gürcüstanın və müasir Azərbaycanın xarici siyasi prioritetləri və xarici siyasət yeritmək mexanizmləri, belə deyək, oxşarlıqlar varmı? Əlbəttə. Ümumiyyətlə, mən istərdim ki, birinci növbədə mən də müəyyən bir ensiklopedik tarixi faktlara müraciət edim sözünə. Amma ondan əvvəl də hətta bir tarixi faktı yada salmaq istəyirəm ki, bu gün 16 aprel 2025-ci ildir, düz bir il əvvəl. Elə təxminən bu efirin, demək, bu veriliş efirə çıxan vaxtlarda 16 aprel 2024 elan olundu ki, Rusiya qoşunları Qarabağdan çıxarılması ilə bağlı, vaxtın əvvəl çıxarılması ilə bağlı razılıq əldə olundu. Mən hesab edirəm ki, biz bunun bu birinci ilini yaşayırıq ki, Azərbaycan öz ərazisini bərpa edib, suverenliğini bərpa edib və öz ərazisində hər hansısa bir kənar qüvvə yoxdur. Mən hesab edirəm ki, bu təqdirə layiq bir haldır. O ki, qaldı Gürcüstan-Azərbaycan münasibətlərinə. Baxın, 1917-ci ildə hər üç respublika müstəqil əldə edərkən birinci növbədə Transkafqaz Respublikası qurmağa qərar verdilər və bunun da bir məqsədi ondan ibarətdir ki, ümumi dəmir yollarına nəzarəti, idarə etməni icra edə bilsinlər. Həmin dövrdə müəyyən bir artıq dəmir yol infrastrukturu var idi və həmin dövr üçün dəmir yol infrastrukturu indidən qat-qat vacibdir. Mən deyərdim, bəlkə də quru nəqliyyatı indi avtomobillər inkişaf edib, təyyarələrlə yük daşımaq var. Yəni həmin dövrdə dəmir yollarının əhəmiyyəti qat-qat artıq idi. Ona görə də Qara dənizi Xəzər dənizinə bağlayan ən qısa xətt bu Gürcüstan və Azərbaycan üzərindən keçir. Ona görə də Batumi-Bakı xətti mən hesab edirəm ki, bu hər iki ölkənin taleyində, geosiyasi tarixində, iqtisadi münasibətlər tarixində öz rolunu göstəribdir və hesab edirəm ki, Azərbaycan müstəqilliyi əldə edəndən sonra da Azərbaycan Gürcüstan dərhal başa düşdülər ki, bu istiqamətdə belə deyim də çox belə bir innovativ formada mən bəlkə də deyərdim ki, həmin dövrlər bəlkə də Baltikyanı ölkələrdə də müəyyən bir tendensiya olsa da, bəlkə də Qafqaz ölkələri daha da irəli getdilər o istiqamətdə və Azərbaycan siyasi rəhbərliyi, Gürcüstan siyasi rəhbərliyi, hər ikisi Politburoda, Sovet Olimpiyində təmsil olunmuş şəxslər idilər. Onlar regionun geosiyasətini çox gözəl bilirdilər və onların qurduqları o strateji xətt hesab edirəm ki, 1917-18 və müəyyən bir o tarixi belə deyim də varisliyi var və bu gün də hal-hazırda Azərbaycan-Gürcüstan münasibətləri o tarixi varisliyi üzərində qurulubdur və inkişaf da edir. Hesab edirəm ki, Avropa İttifaqını Mərkəzi Asiyaya bağlamaq istiqamətində, xüsusən də hər hansısa bir siyasi təzyiq mexanizmləri olmadan, yəni bu kənardan keçən xətlər, Avropa İttifaqını Mərkəzi Asiyaya bağlayan xətlər, digər xətlər, bunlar müəyyən qədər siyasi şərtli mexanizmlər. Yəni burada Azərbaycan və Gürcüstan üzərindən keçən isə siyasi şərtliyi olmayan bir xətt kimi hesab olunur ki, bu da özü çox vacibdir. Və əlbəttə ki, 2020-ci il Qarabağ müharibəsi və mən usanmadan təkrar edirəm ki, biz 2020-ci ilin noyabrında nə baş verdi, onu biz çox zaman keçəndən sonra dəqiq başa düşəcəyik. Tam anlayacağıq və həmin dövrdə baş verən proseslərdən də biri ondan ibarət ki, Azərbaycan modeli, Azərbaycan davranışı həm Cənubi Qafqaz ölkələri üçün, Ermənistan da bura, yəni Ermənistan da bir çox hallarda Azərbaycanın xarici siyasət formullarını çox ciddi bir formada kopyalayırlar. Mərkəzi Asiya üçün də mən hesab edirəm ki, aydındır və həmçinin də biz görürük artıq bir sıra Şərqi Avropa ölkələri də bu istiqamətdə çalışırlar ki, indi müəyyən o elementləri kopyalasınlar. Ona görə mən hesab edirəm ki, bəli, bu həm Gürcüstan-Azərbaycan münasibətləri üçün, həm də postsovet məkanında olan digər ölkələr üçün müəyyən bir modelə çevrilə bildi. Əhməd bəy, sizin fikirlərinizin davamı olaraq, sadəcə olaraq xatırlatdınız, Azərbaycan prezidenti İlham Əliyevin çox bir ifadəsi var. Biz çox sonralar başa düşəcəyik ki, 2020-ci ilin qələbəsi ilə dünyada hansı daşlar yerindən oynadı və dövlət başçısı bunu deyəndə hələ terror əməliyyatı olmamışdı. Yəqin ki, Rusiya sülh məqamlarının tam olaraq Azərbaycan ərazisini tərk etməsi də bir çox daşları yerindən tərk bildi. Vüqar müəllim, aprelin əvvəllərində Mərkəzi Asiya ölkələri üstəgəl Avropa İttifaqı belə bir sammit keçirildi və bu sammitdə iştirak edən Avropa İttifaqının nümayəndələri Cənubi Qafqazla bağlı və ümumiyyətlə Mərkəzi Asiyanın ehtiyatlarının daşınması ilə bağlı danışanda Gürcüstanı hesablamırdılar. Sanki illər boyu Avropa İttifaqının tanıdığı, əməkdaşlıq etdiyi, irəli çəkdiyi Gürcüstan yoxdur. Danışırlar daha çox Ermənistanın, hətta Ursula von der Leyen səhvləməsə söyləmişdi ki, Ermənistanın Türkiyə ilə və Azərbaycanla sərhədlərin açılması regionda üstünlüklər yaradacaq.
və Sanki Gürcüstan yoxdur. sanki Gürcüstan və Gürcüstanın müdafiəsinə istiqamətində birinci çıxış edən prezident İlham Əliyev oldu. Adil Universitetində keçirilən beynəlxalq forumda bununla bağlı bəyanat verdi. Necə hesab edirsiniz? Avropa İttifaqının reaksiyası və məhz Azərbaycan dövlət başçısının dərhal ona münasibət bildirməsi nədən xəbər verir? Çox maraqlı yanaşmalar var bu barədə. Murad bəy, ən əvvəla söyləmək lazımdır ki, Gürcüstan biraz gec də olsa anladı ki, sadəcə olaraq qapıldığı qərb romantizmi idi. Qərbdən gözlədikləri əslində qalsa 2008-ci ildə Gürcüstanı bir silkələməli idi. Çünki ABŞ, Qərb yanındayıq və bir də ayıldılar ki, Rus tankları Tbilisi'də artıq. Tbilisinin yaxınlığında Qoriya çatmışlar yerləşiblər. herhalde. Bəli, artıq Tbilisiyə bir neçə kilometrlər məsələsi idi və bu anda yalnız Fransa prezidenti vaxt Sarkozy qeyd etdi ki, mən gələrəm, sizə heç olmasa xahiş edirəm Putin'dən sizə bir heç olmaz Tbilisiyə dəyməsin, sonra danışıqlara baxarıq. Yəni Gələndə də səhv eləmirəmsə, üzr istəyirəm, Gəncəyə düşüb, Gəncədən maşınla gedmişlər. Bəli. Havadan təhlükəsizliklə ilə bağlı qorxmuşdu, belə deyək. Və nələr baş verdi? Ondan sonra hər halda hamı gözlədi ki, Gürcüstan bir yolunda bir dönüş eləyəcək. Düşünəcək ki, bax bizə nələri vəd edən Qərb, sən demə, məqam çatanda yanında birbaş yanını itir və yanında özün qalırsan. Bu məsələ gec də olsa Gürcüstanda son zamanlarda artıq anlaşıldı və təbii olaraq burada, Murad müəllim, mən özüm şahidlərin bir görüşün Gürcüstanın hal-hazırda yeritdiyi bu siyasət əsas mayasında Azərbaycan durur. Mən bunu parlament diplomatiyasında bu cür rolu var. Mən sizə həm Gürcüstana hörmətli sədrimizlə rəsmi səfərimiz olan məsələlərdən deyirəm, ölkə o vaxtki prezidenti ilə də, baş naziri ilə də və digər spiker ilə də və sonradan həmin rəhbərlərin Azərbaycan səfəri vaxtında hətta qeyri-rəsmi görüşlərimizdə Gürcüstan spikeri, ətrafı da hər biri söylədilər ki, bugünkü baxışımız Azərbaycanın qazandığı uğurlardan doğur. Yanaşmamız Azərbaycanın qazandığı uğurlardan yaranır. Və bu mənada biz bir nümunəni ortaya qoyduq. Bu nümunə nədir? Milli çıxarlar, milli maraqlar, dövlətin, xalqın milli maraqları öndə olması və bugün Gürcüstanın üzərinə gələn həmin qüvvələr, onu qabaq sevirəm deyib, bugün onu görməzdən gələn həmin qüvvələr, Avropa İttifaqı, Avropa Parlament Assambleyası, Avropa Şurası hər biri açıq-aydın o maskaların yırtılığının şahidini olduğu bizə göstərir. Bu nədir? Sanki Gürcüstan yoxdur. Qərb inteqrasiya olunan, yalnızdayıq deyilən Qərb bugün Gürcüstanı görməzdən gəlir. Bir Ermənistan, hansı Ermənistan ki, tarix boyu Rusiyanın forpostu olub, bugün də Rusiya ilə iqtisadi əlaqələri zirvədədir. Bugün də ərazisində Rusiyanın 102-ci bazası var. Nə qədər nə söyləsə də Rusiyadan tam asılıdır. Amma Avropa bugün Ermənistanı artıq başlayıb indi onun başını sıxallamağa. Yəni bu düz Ermənistan daxili işidir. Gələcəkdə görəcəyini görə bilər. Amma əsas məsələ budur ki, Gürcüstan heç olmasa vaxtında geciksə də biraz anladı ki, yalnız milli maraqlarla inkişaf etmək olar. Bu mənada da olan nümunə ölkəmiz Azərbaycandır. Gülşən xanım, bugün Azərbaycan və Gürcüstan prezidentləri mətbuat üçün birgə bəyanatlarında xarici təsirlərin yol verilməz olması üzərində xüsusi dayanıblar. Təbii ki, iki ölkə arasında müttəfiqlik əlaqələrin inkişaf etdirilməsindən danışıblar. Gürcüstan prezidenti Azərbaycan liderini Gürcüstana səfərə dəvət edib. Amma xüsusi dayandıqları məqamlardan biri xarici təsirlərin yol verilməz olması idi. Gürcüstana göstərilən təzyiqlər barədə xəbərdarıq. İndi azalıb səviyyəsi təbii ki. Avropanın başı artıq bu işlərə o qədər başqa işə qarışıb ki. Amma yenə də müəyyən risklər qalır. Sizin fikrincə, bəs bu məqamda Gürcüstan üçün Azərbaycanın dəstəyi nə dərəcədə önəmlidir? Bəli, bu yaxşı sualdır. Əgər biz ümumiyyətlə Gürcüstanı bax bu kontekstdə artıq həmkarlar da o məsələyə toxundular. Yəni
biz 20-ci ilə qədər götürməliyik. Mən tam razıyam ki, 20-ci ildə məhz 2-ci Qarabağ müharibəsindən sonra yeni bir reallıq yarandı və o reallıq müəyyən mənada bütün bölgədəki ölkələrə də öz təsirini göstərdi. Eyni zamanda bu kontekstdə biz əgər Gürcüstanda gedən proseslərə də baxsaq, biz görəcəyik ki, o vaxta qədər ümumiyyətlə Gürcüstan artıq qeyd edildiyi kimi daha çox qərb meyilli bir dövlət idi və mən tam razıyam ki, bu 2008-ci ildəki müharibədən sonra gündəmə gəlmişdi və həmin o meyillər ki, məhz qərbə doğru yönəlmək istiqamətində və qərb də onları bu mənada elə bir ki, çox yaxın hesab edərək müəyyən mənada orada həm iqtisadi baxımdan, siyasi baxımdan müəyyən olaraq həmişə kömək göstəriblər. Ancaq biz sizinlə baxırıqsa bu nəyə gətirib çıxarıb sonda biz artıq onun real deməli misallarını da görürük. Bu son dövr ərzində baş verən bu ölkədəki müvafiq nümayişlər və müəyyən problemlər, yəni cəmiyyətin özünün əgər götürürsə vətəndaş cəmiyyəti kontekstində insanlar artıq tamamilə başqa bir, necə deyim, təsir nəticəsində qərb tərəfdən onların özünün bir, necə deyim, öyrəşdiyi yeni bir əhval-ruhiyyə onların fikrincə bu yeganə yolu idi və bu mənada 2023-cü ilin yadınızdadırsa dekabrında Avropa Komissiyası tərəfindən hətta Gürcüstanın da bir deməli namizəd ölkə kimi Avropa İttifaqına daxil olması ilə bağlı qərar qəbul olunmuşdu və o qərar belə götürsək 2023-cü ildə hətta o dövrdə bəzən biraz da təəccüb doğururdu ki, Gürcüstanın özündə heç o qədər də çox onların Gürcülər özləri də təəccüblənirlər ki, heç onların özlərinin də belə baxsaq müəyyən standartlara cavab verməyən bəlkə də reallıqların ola yenə də onlara həmin o namizədlik deməli statusu vermişdilər. Və bu da onu göstərir ki, nə dərəcədə doğrudan da Avropa İttifaqı Gürcüstanı itirmək istəmirdi və onu istər-istəməz bir yumşaq güclə məhz belə bir namizədlik verməklə, belə də bugün hal-hazırda orada 9 dövlət bax bu statusu Türkiyədə daxil olmaqla əldə ediblər. İndi nə dərəcədə bu dövlətlər nə vaxtsa bir gün gəlib real üzv olacaqlar, o başqa məsələ. İndi bax belə götürsək 23-cü ildən bugünə kimi, deməli, əgər o dövrdə bunlarda bu var idisə, nə üçün bu son bir il yarım ərzində bu proseslər belə dəyişib, belə götürsək 23, 24, indi 25-in aprel ayıdır, bir il yarım. Deməli, burada məhz doğrudan da Gürcü arzusu partiyası çox düzgün bir neçə vacib addımlar atmağa başladı və mənə elə gəlir ki, bu doğrudan da müəyyən mənada hesablanmış bir siyasət idi. Siyasət nədən ibarət idi? Siyasət ondan ibarət idi ki, artıq bu uzun dövr ərzində əhaliyə müəyyən mənada o qərbdən edilən təsir nəticəsində artıq hökumət özü tam mənada ölkəni idarə etməyə mümkün deyildi. Çünki ölkənin əhalisi ilə müəyyən mənada maraqlar baxımından, əgər müstəqil bir siyasət aparmaq baxımından hökumət o siyasəti apara bilmirdi. Və burada bir sıra yadınızdadırsa qanunlar, xarici təsirin şəffaflığı ilə bağlı qanun məsələsi ki, əvvəl qaldırıldı, sonra götürüldü, 24-cü ildə artıq ciddi şəkildə qoyuldu və hökumət tərəfindən artıq parlamentdən keçərək ratifikasiya olundu. Sonra bu il apreldə yadınızdadırsa yeni o FARA ilə bağlı, Foreign Agency Registration Act. Amerikanın qanunu az qala kopyaladılar. Kopyaladılar və qoydular və onu da keçirtdilər. Beləliklə də addım və addım Gürcü hökuməti artıq müəyyən bir siyasət aparmaqdadır ki, bu ölkədə ən azı hökumət və əhali birbaşa düşməyə başlasınlar yavaş-yavaş ki, bu Gürcüstan dövlətinin özünün müstəqil bir siyasəti olmalıdır və bu siyasət hansısa qərbdən, şimaldan, cənubdan və hansısa başqa tərəfdən yox, məhz ölkənin içərisində müəyyən mənada, ölkənin maraqlarına birbaşa istinad edən güclü bir siyasət olmalıdır. Və mən yenə də burada niyə görə birinci başladım Azərbaycandan? Çünki Azərbaycan həmişə belə bir siyasət aparıb. Azərbaycan özünün unikal, yenə deyək, tarixi yoluna görə və eyni zamanda iqtisadi cəhətdən azadlığına görə biz bu siyasəti apara bilmişik. Gürcüstan və Ermənistan bu bölgədə heç vaxt onu apara bilməyiblər. Bugünkü Gürcü hökuməti bunu etmək istəyir və Azərbaycan da bu mənada onları dəstəkləyir. Ona görə bugünkü reallıqda əgər biz Gürcüstanda gedən prosesləri izləyiriksə, biz başa düşürük ki, bugünkü vəziyyət istər-istəməz sonda hökumətin doğrudan da burada müəyyən bir sistemli şəkildə hansısa bir elə bir siyasəti ortaya qoymaq istəyir ki, burada artıq məhz
dövlətin özünün və hökumətin dəqiq bir siyasəti olsun ki, bu siyasətə heç bir kənar güc təsir edə bilməsin. Çingiz bəyəm, biz Azərbaycan-Gürcüstan münasibətlərindən danışanda Türkiyəni də unutmamalıyıq. Ona görə ki, neft kəməri Bakıda start götürür və Ceyhana gedir, qaz kəməri Ərzuruma gedir, dəmir yolda Qarsa gedir. Yəni, biz bir vektorda yerləşən dövlətləri və bu baxımdan Azərbaycan, Gürcüstan, Türkiyə əməkdaşlığı barədə danışmanızı xahiş edəcəm. Xüsusilə də orada bir hərbi komponent var. Çünki Azərbaycan, Gürcüstan və Türkiyənin birgə hərbi təlimləri keçirilir. Bəli, bu çox vacib bir məsələdir. Çünki hər bir kommunikasiya gərək müdafiə olunsun, qorunsun. Ona görə təbii şəkildə Azərbaycan, Gürcüstan və Türkiyənin həm də hərbi sahədə əməkdaşlığı var. Bu təbiidir və bu Avropanı çox narahat edir. Biraz istəyirəm qaydam Gülşən xanımı dediyindən bunu bağlayayım. Deməli, nə baş verdi? Niyə 23-cü ildə bunlar belə siyasət götürdülər? Birdən-birə 24-cü ildə hər şey dəyişdi. 23-cü ildə məhz Azərbaycanın tam şəkildə öz ərazi bütövlüyünü bərpa eləməsi əsas faktor idi. Çünki ondan əvvəl Cənubi Qafqazı, xüsusilə Azərbaycanı və Azərbaycan vasitəsilə bütün Cənubi Qafqazı bunlar deməli Ermənistanın o provokasiyalarından yaxud da alət kimi istifadə edərək idarə edirdilər. Artıq Azərbaycan ərazi bütövlüyü bərpa olunandan sonra bu alət bunların əlindən çıxdı. Ona görə də ikinci alət bunlar çalışdılar, Gürcüstanı deməli belə bir alətə çevirsinlər. İndi bu ideoloji cəhətdən bunu belə təqdim edirlər ki, güya Avropa Birliyi Gürcüstandakı bu insan haqları, ideoloji məsələlərlə izah edirlər. Amma biz yaxşı bilirik ki, bir çox hallarda ideologiyanın altında çox sadə maraqlar dayanıbdır. Sadə maraq nədən ibarət idi? Onlar istəyirlər ki, bu bölgəni nəzarətdə saxlasınlar və nəzarət nə deməkdir? Son məqamda əgər yüklər gedirsə, yük gedəndə həmişə orada müəyyən iqtisadi tərəfi var. Sizin yadınıza gəlir, məsələn, o bizim neft-qaz kəmərlərimiz çəkiləndə Gürcüstanda birdən Gürcüstan QHT-ləri səs-küy qaldırdılar ki, ay ekologiya belə elə və s. Nə ilə qutardı? Azərbaycan əlavə deməli vəsaitlər sərf eləsi oldu. Yəni, bu hamısı, necə deyirlər, bir şeyə xidmət edir ki, Avropa Birliyi. Və burada belə çıxmasın. Mən bir il bundan qabaq elə düz aprel idi, belə bir məqalə yazmışdım. İnagentlərin dırnaq arasındadır. İnqilabı və yaxud deməli, Qərb hansı yolla Gürcüstanı Rusiyanın ağuşuna itələyir. Yəni, bax, burada belə qərbə səslənə bilər ki, necə olur, yəni, Qərb birdən-birə Gürcüstanı Rusiya tərəf itələyir. Çox sadə. Gürcüstan nə götürdü, hansı xətt götürdü? Gürcüstan demədi ki, mən Rusiya ilə yaxınlaşıram. Gürcüstan dedi, mən Qərbdən uzaqlaşıram ki, müstəqil olam. Amma bunu necə təqdim elədilər dərhal? İndi də münasibətləri kəsiblər, Gürcüstanı görməməzliyə vururlar. Əgər sən deməli bir tərəfdən təpki alırsansa, sən istər-istəməz digər geosiyasi qüvvəyə görün, əslində bu Gürcüstana qarşı bir xəyanət idi. Gürcüstan ərazisini deməli işğal eləmiş, 20%-ni işğal eləmiş dövlətə qarşı Amerika Birləşmiş Ştatları və Qərb deməli Gürcüstanı sövq edirlər, məcbur. Halbuki bütün hadisələr göstərdi ki, seçkilərdən qabaq Gürcüstan arzusunu ittiham edirdilər ki, onlar Ruspərəst qüvvədir. Hadisələr göstərdi ki, nə səfirlik açıldı, nə digər məsələlərdə heç bir güzəştdə deməli Gürcü arzısı Rusiya ilə getmədi. Bu hamısı xülya idi. Hamısı deməli o öz maraqlarını müəyyən ideoloji əsaslarla əsaslandırmaq idi. Və qayıdıram indi sizin sualınızın əvvəlinə. Bəli, bu baxımdan məhz deməli o Avropanın məkirli siyasətinin əleyhinə ala bilən deməli qüvvə məhz Azərbaycan, Gürcüstan və Türkiyənin deməli yaxınlığı, birliyidir və çox gözəldir ki, üç ölkənin həm rəhbərliyi, həm də elitası, xalqı bunun hamısını anlayır. Buyurun. Qısa olaraq, hər üç ölkənin müdafiə nazirliklərinin iş planında ildə bir neçə dəfə hərbi təlimlər keçirilməsi nəzərdə tutulub. Əmir bəyəm, sizin fikriniz, Gürcüstan xarici təsirlərdən hazırda ən çox üzləşən ölkələrdən biridir. Cənubi Qafqazda təbii ki, Ermənistanı qoyuram qırağa, orada xarici təsir yox, xaricilər nə istəyirlər eləyə bilirlər Ermənistanda. Post-Sovet ölkələr arasında ən çox üzləşən dövlətlərdən biridir. Bu xarici təsirlərdən müdafiə olunmaq üçün Gürcüstan hakimiyyətinə, təbii ki, Gürcü xalqının dəstəyindən əlavə Azərbaycan və Türkiyənin yardımı kömək edə bilərmi? Əlbəttə ki, yəni bir qədər əvvəl dediyimiz faktlara qayıtsaq, yəni Qara dəniz və Xəzər dənizlərini birləşdirən ən qısa xəttin
Batumi, Bakı xətti oldu onu biz bir qədər əvvəl dedik və bu xəttin qorunmasında Mərkəzi Asiya çıxış imkanı olması mən hesab edirəm ki, bu istiqamət həm rəsmi Vaşinqtonun, həm rəsmi Brüsselin, digər Avropa əlbəttə ki, yəni burada rəsmi Brüssel deyərkən həmçinin Avropa İttifaqının üzvü olan digər ölkə demək paytaxt şəhərləri nəzərdə tutulur və Bakı, Ankara, həmçinin Tbilisi marağında idi ki, bu xətt hər hansısa bir kənar nəzarət olmadan qalsın, fəaliyyət göstərsin, funksiyalaşsın və hesab edirəm ki, ən azı 1994-2023-cü ilə kimi bu formadaydı. Amma indi hiss olunur ki, həm regionda Türkiyənin artan nüfuzu, təsir imkanları, həm Azərbaycanın rolunun 2020-ci il noyabrından sonra tamamilə dəyişməsi, bu həm Türkiyə, həm Azərbaycana imkan verir ki, bu xəttin qorunmasında daha aktiv rol oynasınlar. Bu o demək deyil ki, Avropa İttifaqı ilə ABŞ-la olan münasibətlərdə hər hansısa bir formada, yəni onların bu istiqamətdə dəstəyi lazımdır. Əsla mən hesab edirəm ki, bu istiqamətdə müəyyən bir kooperasiya ola bilər. Bu istiqamətdə çox vacib olan məqamlardan biri Zəngəzur koridoruna bağlı olan məqamdır. Çünki bilirsiniz, yəni bu Gürcüstandan olan dostları da narahat edən bir məqamdır ki, Zəngəzur koridoru Azərbaycan-Gürcüstan demək xəttinə müəyyən bir paralellik və yaxud da ki, rəqabətlik gətirə bilər. Əsla. Burada əgər regional biz geosiyata baxırıqsa, mən hesab edirəm ki, bunlar bir-birinə tamamlayan xəttir. Xüsusən də nəzərə alsaq ki, digər bütün ümumiyyətlə maraqlı qüvvələrə, həm regionla əməkdaşlıq etmək istəyən maraqlı qüvvələrə, regionda problem yaratmaq istəyən bütün maraqlı qüvvələrə bir mesaj göndərilir ki, region özü bütövlükdə müəyyən bir nəqliyyat dəhlizidir. Burada hər hansısa bir konkret olaraq yola nəzarət etməklə bu nəqliyyat dəhlizini pozmaq mümkün olmayacaqdır və bu istiqamətdə Zəngəzur koridoru ilə bağlı olan məqamlar çox vacib bir mesaj verici funksiyası vardır. Yəni oradan mümkündür ki, yəni daşınacaq yüklərin iqtisadi o qazancının, mənfəətinin nə qədər olmasından asılı olmayaraq Zəngəzur koridorunun fəaliyyətə başlaması çox vacib bir mesaj irəli sürür ki, yəni Gürcüstanı hər hansı bir formada oyundan çıxarmağa cəhd olarsa, belə Azərbaycanın alternativ və yaxud da ki, Ermənistanın üzərindən indi Ermənistan üzərindən keçən digər xətlərin də aktivləşməsinə maraqlıdır. Yəni bütövlükdə region özü müəyyən bir kommunikasiya borusuna çevrilir və beləliklə də Zəngəzur koridorunun olması bu elə Bakı-Tbilisi, demək Ceyhan, Qars, bütün o logistik xətlərin hamısı üçün müəyyən bir təhlükəsizlik qarantıdır. Ona görə mən hesab edirəm ki, indiki şəraitdə Azərbaycan və Avropa İttifaqı arasında olan o kommunikasiyalarda bu məqamı ona gətirmək, mən hesab edirəm, bir müddətdən sonra gətirəcəkdir ki, Azərbaycan üçün seçim Zəngəzur və Bakı-Tbilisi demək Qars dəmir yolu arasında deyil. Bu hər ikisinin, bütün bu xətlərin fəaliyyət göstərməsidir və Azərbaycan maraqlıdır ki, bu xətlərin hamısının olması ilə onu müəyyən sığorta edən şirkətlər də o müəyyən qədər görsünlər ki, regionda konflikt yoxdur. Bu həmin onun sığorta xərclərini dəfələrlə aşağı salacaqdır və regionu daha belə deyim, tranzit məqsədi üçün cəlbedici edəcəkdir. Yəni belə məqamlar vardır və mən hesab edirəm ki, Türkiyənin regionda dəyişən rolu, Azərbaycanın regionda dəyişən yolu, bu bir qədər güc mərkəzlərinin o dəyişən rolları tanımaq üçün müəyyən bir vaxt lazımdır. Amma əvvəl tutam ki, əgər Azərbaycan diplomatiyası çox çalışırsa ki, Zəngəzur koridoru məhz orta dəhlizin ayrılmaz tərkib hissəsi kimi görülsün, hal-hazırda tutam ki, əgər 2 il əvvəl bunu Azərbaycan diplomatları deyirlərsə, Azərbaycan hərbi siyasi rəhbərliyində daha çox bu istiqamətdə fikirlər səsləndirilirdisə, indi biz artıq bunu görürük ki, Mərkəzi Asiya Avropa İttifaqı samitində artıq Avropa Komissiyasının prezidenti də bu istiqamətdə sözlər deyir. Vüqar müəllim, Əhməd müəllim toxundu bu məsələyə, Zəngəzur dəhlizi məsələsi. Açıq deyək, bu Gürcüstanda müəyyən ekspert dairələrində daim hansısa müzakirələr gətirib çıxarır ki, Zəngəzur dəhlizi açılsa, siz əsas yüklər oradan gedəcək, bu istiqamət qalacaq. Amma əvvəlcədən deyək ki, Azərbaycan daim əsr müqaviləsi imzalanan dövrdən biz onda da 2 kəmər tikdik. Biri Bakı-Novorossiyskdir, biri Bakı-Subsaydı. Yəni biz daim risklərin diversifikasiyası xətti ilə gedirik və məhz bu baxımından nə üçün Azərbaycana Zəngəzur dəhlizinin tikintisi Bakı-Tbilisi, Qars dəmir yolu xətti olmaqla yanaşı çox vacibdir. Mən həmkarımın fikrindən tam razıyam ki, Zəngəzur dəhlizinin açılması yalnız Azərbaycan və tutaq ki, ona çatacaq mənzil başı olan Avropa, Asiya, Avrasiya yox, elə Gürcüstanın özü üçün də, ümumiyyətlə bölgəmiz üçün çox vacib məsələdir. Ən əvvəla Avropanın bu mənada xüsusi siyasətindən
Murat, mənim qeyd eləmək istəyirəm. Elə, bundan futbol çox bağlıdır. Baxın, Gürcüstanla Azərbaycanın bu yaxınlaşmasını istəmirlər. Gürcüstanı təkəmək istəyirdilər. Xatırlayırsınızsa, bayaq qeyd etdiniz, cənab prezident ADA konferansında çox maraqlı fikirlər söylədi. Və həmin o Avropa 12 ölkəsi həmin o xəttin üzərindən, Gürcüstanın üzərindən keçən xəttdən enerjilərimizi, bizim kablodan enerjilərimizi alırlar, istifadə edirlər. Baxın, və yenə də Avropa İttifaqı, Avropa Şurası və digər bu institutlar Azərbaycanın üstə gəlir. İndi eyni vaxtda Gürcüstan üzərinə gəlir. Həmin Avropa, həmin qərb institutları gələcək yaşlı enerjidən danışırlar və Azərbaycan burada perspektivli ölkə və əsas tərəfdaş sayırlar və biz burada Gürcüstanla yenə əlaqəli iki ölkə başçısında həm baş nazirlər görüşündə söylənilmişdi. Yaşıl enerji ilə bağlı da Gürcüstan Azərbaycan tərəfdaşlıq etməyə hazırdır və bu da Azərbaycan məmnun eləyir. Yenə bundan Avropa İttifaqı, elə Avropa Komissiyasının prezidentinin Azərbaycana gəlişi, bununla bağlı müqavilə imzalaması, yəni buna maraqlı görünürlər. Və burada Gürcüstanın iştirakı var, yenə də Azərbaycan və Gürcüstanın üzərinə gəlinir. Baxın, burada bir absurd bir siyasət var. Təbii olaraq bu ermənisentrik siyasətin nəticəsidir. Yəni Təbii ki, onlar üçün Cənubi Qafqazda əsas dövlət Ermənistandır. Necə eləyək ki, bunu qaldıraq? Avropadan yanaşma tərzi. Fransanın bacısı olan Ermənistan artıq həmin ittifaqın bacısı olmağa hal-hazır namizəddir. Əsas burada məsələ Zəngəzur dəhlizinin əhəmiyyəti məsələsini biz çox danışmışıq. Sizin efirdən də təbii olaraq bunun dünya yolu olaraq yalnız Azərbaycanın Naxçıvan birləşdirən məsələ yox, bizim üçün olan bu dünya bir yoldur və çox rentabelli bir yollardan biri olacaq və son illərdə dünyada baş verən əsas da müharibələr, təhdidlərin başında torpaqla bərabər yollar üzərində olduğu da açıq-aydın görülür və Zəngəzur dəhlizi bu mənada vacib əhəmiyyətlidir. Təbii olaraq Gürcüstan üçün əgər milli maraqlarından baxsaq, Azərbaycanın karbohidrat ehtiyatları və məhsulları Gürcüstan üzərində olması Gürcüstanı məmnun eləyir. Və bu Gürcüstan bundan kifayət qədər qazanır və bunu qeyd etmək ki, Gürcüstanı ən çox investisiya qoyan, ən çox vergi ödəyən Sokardır. Georgiyadır və bugün biz ən böyük vergi ödəyicisiyik. Yəni Gürcüstanın iqtisadi dirçəlişinə Azərbaycan kifayət qədər bugün töhfəsi var. Amma Zəngəzur dəhlizinin təbii ki, açılmasına kiçik vizyonla baxsaq, təbii o Gürcüstanı düşünə bilər. Amma təbii Gürcüstanda da daha geniş düşünən dövlət, hökumət bu mənada anlayır ki, bu dəhliz Cənubi Qafqazın ümumi təhlükəsizliyi üçün çox vacibdir. Çünki yol təhlükəsiz olmalıdır. Gürcüstanın da burada maraqları var, o mənada təhlükəsizlik maraqları var. Zəngəzur dəhlizi iqtisadi sabitliklə bərabər həm də siyasi, hərbi, digər sabitliyi də özündə ehtiva edir. O mənada Gürcüstan üçün düşünürəm ki, bu dəhliz biz o məsələləri kənara qoymalıyıq ki, Gürcüstan bunu iqtisadi dividendlərindən çıxış eləyir, amma siyasi, iqtisadi və digər sahələrə baxsaq, Gürcüstan üçün Zəngəzur dəhlizinin açılması əhəmiyyətlidir. Gülşən xanım, sizin fikriniz bununla bağlı. Yəni, biz diversifikasiyaya getməliyik. Biz nəqliyyat marşrutlarımızın diversifikasiyasını aparmalıyıq. Amma paralel burada digər bir məsələ də var. İran ərazisindən keçən Zəngəzur dəhlizi də var. Şərqi Zəngəzur dəhlizi. Araz dəhlizi. Belə olan bir vəziyyətdə indi aydındır ki, biz Ermənistana daim nümayişlətdiririk ki, bax, sən razılaşmırsan, biz İranla artıq başladıq. Bu da Ermənistanda hər dəfə bir ciddi silkələnmə yaradır ki, Azərbaycan bizim ərazimizdən heç nə daşımayacaq. Bu avtomatik o deməkdir ki, Ermənistan yenə dalan olacaq. Amma məhz Ermənistan ərazisindən keçən Zəngəzur dəhlizinin açılması bizim üçün nə üçün prinsipialdır? Burada mənə elə gəlir ki, biz gərək bu məsələyə daha geniş kontekstdə baxaq. Yəni, söhbət doğrudan da məhz kommunikasiyaların diversifikasiyasından gedir. Yəni ki, vaxtilə siz qeyd etdiyiniz kimi, necə Azərbaycandan Novorossiyskaya, Azərbaycandan Supsaya, Azərbaycandan Ceyhana gedən neft və qaz, belə götürsək, kəmərləri tikilirdisə, bir neçə müxtəlif, eləcə də yollar, kommunikasiyalar bu bölgəni tamamilə yeni bir
necə deyim, yeni mərhələdə yeni bir səviyyəyə gətirib çıxardacaq. Təsəvvür edin ki, bugün əgər vaxtilə biz bu Bakı-Tbilisi-Qars dəmir yolunu tikməsəydik, vəziyyət nə yerdə olardı, əgər biz götürürsək kommunikasiyalarla bağlı. Ona görə də bu bir tərəfdən artıq real, necə cənab prezident demişkən həmin o çıxışında ki, artıq bu real fəaliyyət göstərir. Bu orta dəhlizin bir hissəsidir, bu artıq var. Ancaq eyni zamanda gələcəyə biz baxırıqsa, yaxın gələcəyə, burada İranla bağlı iş gedir və o bəlkə də hətta Zəngəzurdan daha tez açıla bilər. Əgər biz götürürüksə avtomobil yollarına, orada yollar var, o körpülər tikilir və o proses də gedəcək. Yəni bu ikinci yaxın perspektivdə yeni açılan bir yol ola bilər, Araz dəhlizi. Və Zəngəzura biz qayıdırıqsa, Zəngəzur çox unikal bir, məncə, kommunikasiyadır. Niyə görə? Biz bunu bu ikisindən fərqləndirməliyik. Çünki bu unikallığı ondan ibarətdir ki, bu Azərbaycanın bir hissəsindən o biri hissəsinə, yəni Naxçıvana biz özümüzün nəhayət kommunikasiyasını açacağıq. Başqa yollarla biz bunu edə bilmirik. Ona görə Zəngəzur fərqlənir, mən bayaq qeyd etdiyim 2 yolda. Bu birinci. İkinci məsələ ondan ibarətdir ki, əgər biz ümumiyyətlə uzun bir dövr ərzində, hətta mənə elə gəlir biz bunu götürməliyik bütün 20-ci əsri, məncə bir dənə sonuncu 88-dən yox. Çünki Azərbaycan və ermənilər arasındakı bu qarşı durma, belə götürsək əsrin əvvəlindən, hələ Qarabağda 9-5-9-6-cı illərdəki qırğınlarla götürsək, o dövrdən bu daim davam etməkdədir və bu iki xalq arasındakı bu qarşı durmanı yaradarlar. Heç cür istəməzdilər ki, bunlar təzədən hansısa bir müsbət bir məcrada öz münasibətlərini qursunlar. Ona görə burada həm Qərbi Azərbaycan məsələsi, məsələn, hələ də aktual olaraq qalır ki, o insanları, o Azərbaycanlılar oradan köçüb gəliblər bura. İndi o bir tərəfdən Qarabağdan olan ermənilər də bu saat köçüb getdilər Ermənistana. Çünki bunların bu apardığı destruktiv siyasət sonunda gətirib ona çıxartdı ki, burada olan xalqlar bu ərazidə bax beləcə artıq yeni bir reallığa qədəm qoyublar. Ona görə də biz götürürüksə, əgər gələcək baxımdan Erməni və Azərbaycan arasında, Ermənistan və Azərbaycan arasında normallaşma prosesi baxımından Zəngəzur dəhlizinin açılması olduqca vacibdir. Bu iki dövlət arasındakı münasibətlərin yeni bir mərhələyə keçməsi üçün vacib bir rol oynayır. Yəni burada bu Gürcüstan-İran məsələsi yox, məhz Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması kontekstində bu yolun açılmasına da diqqət verilməlidir. Çingiz müəllim, sizin fikriniz bununla bağlı, amma çox xahiş edəcəm ki, çox qısa, son 4 dəqiqəmizdə. Çox qısa. Deməli, mən Gülşən xanımın fikirlərini davam eləmək istəyirəm. Ermənistan rəhbərliyi ilə bir arqumentlər nədən ibarətdir? Onlar deyirlər ki, siz niyə bizdən başqa rejim istəyirsiniz? Siz İranla necə deməli yükləriniz, insanlarınız gedirsə bizlə də elə olmalıdır. Bu yenə riyakarlıqdır. Çünki İran başqa dövlətdir, Ermənistan başqa dövlətdir. Biz bilirik ki, 20-ci əsrdə məhz Zəngəzur bizdən alınıb və Ermənistana verilib. Ona görə burada bu, bəli, doğrudan da iki dövlətin barışması üçün bu çox vacibdir. Bizim rəhbərlik və bizim ekspertlər indi demirlər ki, Ermənistan Zəngəzuru Azərbaycana qaytarsın. Amma heç olmasa o bizə qarşı edilmiş o tarixi ədalətsizliyi nisbətən bir kompensasiya kimi bizə onlar hökmən deməli oradan maneəsiz həm insanlarımıza, həm yüklərimizə keçid verməlidirlər. Bu çox vacibdir iki dövlət arasında əgər erməni elitası sülh istəyirsə. Bütövlükdə götürəndə Zəngəzurun deməli əhəmiyyəti daha böyükdür. Söhbət nədən gedir? Söhbət Azərbaycanın o nəqliyyat imkanlarının diversifikasiyasından gedir. Və burada siz qabaq sual verdiniz ki, Gürcüstan üçün burada bir təhlükə var yoxsa yox. Əslində əgər bizim üçün Gürcüstanın suverenliyinin artması bizim üçün xeyirdirsə, eyni ilə Gürcüstan üçün Azərbaycanın suverenliyinin artması o dərəcədə vacibdir. Ona görə də Zəngəzurun əhəmiyyəti bundan ibarət. Əmin müəllim, çox qısa cavab istəyəcəm. Təəssüf ki, bu ətraflı müzakirə etməyə vaxt çatmadı. Gürcüstan Çinlə birlikdə Anakle limanından bağlı tikinti işləri həyata keçirdik və əslində bu limanın gələcəkdə çox ciddi bir perspektivi olacağı ilə bağlı ehtimallar var. Bu liman Azərbaycana nə verə bilər? Baxın, yəni bir qədər əvvəl dediyimiz kimi Azərbaycan Zəngəzur koridorunun çox vacib mesaj verici funksiyası vardır ki, yəni kimsə
bir nöqtəyə nəzarət etməklə bütün regionun transport potensialını ələ ala bilməz. Bu o deməkdir ki, əgər Zəngəzur koridoru fəaliyyət göstərəndən sonra Gürcüstan üzərindən keçən nəqliyyat koridorlarını da nəzarət etmək istəyi az olacaq, geosiyasi təzyiqlər az olacaq və beləliklə də müəyyən bir təhlükəsizlik mesajı göndəriləcək ki, region müəyyən bir Daha təhlükəsiz bir regiondur və bunun üzərindən daşınma həyata keçirmək olar. Amma bir qədər əvvəl sizin göstərdiyiniz xəritə çox vacib bir məqamı da öz üzərinə diqqəti çəkir. Məsələ ondan ibarətdir ki, Azərbaycan prezidentinin Türkiyə son səfəri zamanı orada çox vacib bir mesaj göndərildi. Yəni, Azərbaycan bir sıra hallarda öz kommunikasiya xətlərini artıq Naxçıvan İqdır üzərindən də icra etmək niyyətindədir. Ermənistan tərəfdə belə bir ümid var idi ki, bu kommunikasiya xətləri Naxçıvana daxil olduqdan sonra köhnə Sovet xətlərini təkrarlayaraq Ermənistanın daxilinə girəcək və daha sonra yenidən Türkiyəyə çıxacaq. Azərbaycan isə hal-hazırda göstərir ki, o buna da alternativ bir xətt yaradır və həm dəmir yolu ilə bağlı, həm digər istiqamətlərdə bu alternativ xəttləri yaradır. Ona görə də siz dediyiniz o dəniz limanları və s. bütün bunlar, yəni mən hesab edirəm ki, Zəngəzur koridorunun açılmasının Azərbaycan-Gürcüstan arasında olan logistik xəttlərin də müəyyən bir təhlükəsizliyini təmin edəcəkdir ki, hər hansısa bir kəs nəzarət etməklə bu ərazilərə hər şey nəzarət edir, düşünür, belə bir şey yoxdur. Region özü bütövlükdə bir tranzit borusudur. Hörmətli qonaqlar, proqramımıza ayrılan vaxt başa çatdı. Studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Əziz tamaşaçılar, biz bugün Diqqət Mərkəzində Azərbaycan və Gürcüstan prezidentlərinin bu gün keçirdikləri görüş, səslənən fikirləri müzakirə etdik və eləcə də Azərbaycan-Gürcüstan münasibətlərinə, əlaqələrinə nəzər saxladıq. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.